Gözəl belə bir səliqəli mənzilimiz satışa çıxıb. Qubçalıdır, əziz dostlar. Yerləşmə yeri də idealdır. Tam Heydər Parkına, sürət qatarına yaxın. Əsas yolun üzərində yeni tikili 8 mərtəbəli binanın orta mərtəbəsində. Bütün əşyalar qalır, dəyərli dostlar. Əşya ilə birlikdə satılır. Qiyməti videonun daxilində qeyd edəcəm. Burada eyvan hissəsidir. Kondisioner və kombisi var. Eyvanda şkaf yığılıb, əziz dostlar, artıq əşyalar yığmaq üçün. Burada mətbəx hissəsi düzəldilib, şəbəkə ilə bağlanılıb. Otaqla mətbəxin arası. Əla yerdə yerləşir. Binanın sürətli müasir lifti var. 8 mərtəbəli binadır. Binanın da geniş həyəti var. Maşın saxlamaq üçün sol tərəfdə gördüyünüz kimi şkaf yığılıb. Ümumi sanuzeli alıb rahatlıqla 450 500 manata kirayə verə bilərsiniz. Çox səliqəli mənzildir. Keramika metro olan hissələr isti döşəmədə. Burada da geniş ölçüdə yataq otağıdır, əziz dostlar. Start qiymət 123 min manat. İndirim nəzərdə tutulub, əziz dostlar. Qubçalıda bir daha qeyd edirəm. Nömrəmiz profildə qeyd olunub. Nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Kanalımıza abunə olmağı unutmayın.